Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Çox gözəl bir ayə ilə qarşılaşdım və istədim ki, bu ayəni sizlərlə bərabər bölüşəm. Ayə yerləşir Yusuf surəsi 87-ci ayə. Nə deyir Allah bizə? Görün nə gözəldir. Allah buyurur Bismillahirrahmanirrahim. İnnehu la yey'asu min rahmillahi illa'l qavmul kafirin. Allah buyurur ki, həqiqətən Allahın rəhmətindən yalnız kafir olanlar naümid olarlar. Allaha and verək, İzzət-i Cəlalına bizləri naümid olanlardan qərar verməsin və bizləri öz dinində sabit qədəm eləsin. Vəssalamu aleykum və rəhmətullahi və bərəkətuhu.